Salam dostlar. Keçən dəfə Roscoin haqqında məlumat vermişdim. İndi isə çıxarışı göstərəcəm. Çıxarış edən kimi birbaşa sırası cüzdana gəlir. Həmən cüzdan da budur. Yəni burada keçdiyiniz cüzdandan Gmail-ə keçdiyinizdə bu proqram hamısına keçirsiniz. Mən cüzdana daxil olum. Bugün ayın 8-i burada daxil olum. Burada görürsünüz, hələ ki gəlməyib də. İndi çıxarış edəcəm, göstərəcəm. Burada da hazırda mənim 11.00-dır. Coin'im var 11 dənə. 10 dolar 91 sent eləyir. İndi mən çıxarışı eləyim. Minimum çıxarış 0.10 sentdir. Yəni 0.10 coin deməkdir də, coin özüdür. Burada balansımda 0.10 var. Çıxarışı basıram. Burada aşağıdan maksimum, burada Gmail yazırsınız. Maksimum bastıq. Göndərdik. Yəni çıxdı. Cüzdana daxil olaq. Sırası gəlir. Gördüyünüz kimi sırası gəldi. 11.007 oldu 11.10. İndi o biləri çıxardaq. Bundan da çıxardaq. Balansım 0.18 sentdir. Göndər basırıq. Maksimum 0.18. Bastıq, göndər. Çıxarışımızı eləyirik. Bundan da çıxarışımızı elədik. Cüzdana daxil olaq. Gördüyünüz sırası gəlir. Sırası birbaşa cüzdana gəlir. Çıxardan kimi sırası gəlir. Oldu 11.29. İndi o birini çıxardaq. 0.14-dür. Çıxarışımızı maksimum qoyduq, çıxarış elədik. 0.14 gəldi. İndi o birini çıxardaq. Bunda da 0.16-dır. Bunda da həmçinin maksimum qoyduq, çıxarış elədik. 0.16. Bugünkü çıxarışlarım 0.10, 0.18, 0.14, 0.16. Yəni 4-ə çıxdı, çıxarış 10-dur. Burada da balans göstərir. Bu qədər. Video bəyənin, kanala abunə olmanızı unutmayın. Sağ olun dostlar.